Səhər tezdəndir. Səhər tezdən deyəndə ki, saat 8-in yarısıdır. Mənim üçün səhər tezdəndir. Amma ot biçən adam üçün günün yarısıdır. Çünki saat 6-da 6-nın yarısından 5-də durub gəlib başlanılır ot biçməyə. Çünki artıq 9-da gün qızdısa ondan sonra ot biçmək olmaz. Bax, bu səs əvvəllər, bu səs yalnız bu səs əvvəllər gələrdi odun doğrayanda meşədə. Matapilanın səsi də, belə deyək. İndi hər şeydən o səs gəlir. Ot biçəndə bu səs gəlir. Dərman atanda bu səs gəlir. Bütün nə iş görsün bu cür motorla. Artıq əl əməyi, yəni bu da əl əməyidir, amma sırf qol gücünə iş görülmür. Bu da bugün bax səhər tezdən gəlib 2 saat ərzində qardaşım bu hissəni görsün. Bax, buranı hamısını yeni biçib. Bu gördüyünüz bizdə Xaçmazda marx adlanır. Dörd ərf marx, axırığı marx. Bu qoşa marxdır. Yəni bir o tərəfdən gəlib bu tərəfə biçilib belə. Sonra da eyni qaydada biçə-biçə qayıdıblar bu tərəfə. Bu qoşa marxdır. Sonra bu marxlar yığılır, kiçik ot topaları olur. Kiçik ot topaları isə gəmə adlanır. Yəni kiçik elə gəmə elədir ki, bir yabaya onu götürüb məsələn lafetə, traktora ata bilərsən də. O cürdür. Bu cür düzməkdə məqsəd isə bu indi otlar yığılır araya. Ot pres eləyən bunları pres eləyəcək. Yəni bunlar lafetə açıq şəkildə aparılmayacaqdır evə. Əgər adətən gəmə olur, sonra gəmədən sonra məsələn bir 50-60 gəməni yığırsan məsələn ot tak ki burada qalır, qalacaq da uzun müddət, az da ot bir olayı yığırsan olası löküt adlanır. Löküdlər isə məsələn bir bağdan 3-4 löküt qoyursan növbəti ot biçimində eləyirsən sonra yığılandan sonra gəl lafetlə aparmaq olur. Amma daha açıq şəkildə ot da, demək olar ki aparan yoxdur, hamısı pres eləyib aparır. Burada görürsünüz şaftalları da çəkim amma bunlardan indi ayrı bir video çəkəcəm, onun üçün bu videoya qatmaq istəmirəm. Gedim biraz da ot biçmə prosesini çəkim. Deməli bu marxdır, bunlar yığılır kiçik gəmələrə, gəmələr də yığılır löküdlərə. Biz artıq orada deməli prosesi bilirdik ki təxminən bağlı bilirdik ki 150 gəmədən tutaq ki bir lafet ot olacaq. 5-6 böyük gəmə bir lafet otdur. Yəni ola hamısın artıq kənddə yaşayanlar bilirlər. Həm də uzun müddətdir yəni ot biçmirəm, artıq mən biçəndə dəryazla biçilirdi. İndi dəryazlar tarixin yaddaşına köçüb. Dəryazlar artıq muzeydədir. İndi yaxınlaşacağım. Səs düşmür deyə danışmayacağım, amma biçmə prosesin 1 dəqiqə artısa 30 saniyə çəkim.
Bohtar. Arda. 2 günden sonra, 3 günden sonra kuruyacak. Ve bir cerge yığılacak. Burana 30 sıra presleyen traktör gelip presleyecek. Bu kadar. Bütün ot biçenlere, ot yığanlara, iş görenlere Allah kömür olsun. Burada biçilmemiş kalan sahadır. Ot seyreydi, yani azdı, alçaldı. Sebep de ot ki bu ikinci çalım ottu. Yani birinci dəfə biçilib, bu artık suvarlı deyə ikinci dəfə ot çıxıb. Yaxşı ot olanda, yonca olanda, qarşı olanda 3-4 dəfə biçilir bir bax, ama bizdə 2 dəfə biçilir, 3-cü dəfə artık çox seyrək olacaq. O da bağın sırf təmizlənməsi üçün. Bu otun çalınması, ot çalmaq bizdə məsələn ot biçmək demirlər. Dəryaz nə olanda ot çalmaq olurdu. Ot çalıram gedib. Amma indi bu motorla ot çalıram düz gəlmir, ot biçirəm. İkinci çalım, birinci çalım prosesi belə adlandırılır. İndi bu videonu başa vurum, bir dənə də video çəkəcəm. Hazırda bağda yetişməkdə olan yetişmiş meyvələrlə bağlı.